Tez-tez paylaşımlarımda girib şərh bölməsində məni düz yola dəvət edən, özünü tam düz yolda olduğunu, Allahı və yaxud dini təmsil etdiyini zənn eləyən, ancaq inanan, müşahidə etməyən və dünyaya idarə olunması modellərinə xəbəri olmayan qardaş və bacılarımız üçün Azərbaycan Respublikasının hansı idarəçilik modelini onlara xatırlatmaq istəyirəm. Hal-hazırda Birləşmiş Millətlər Təşkilatının nəzdində 195 rəsmi qeydiyyatdan keçmiş dövlət sayı var. Bunlardan 193'ü rəsmi qeydiyyatdan keçmiş, 2 dövlət isə müşahidəçi qismində təmsil olunur. Bu dövlətlərin idarə olunma modelini sizə təqdim edirəm. Bu dövlətlərdən 6'sı Səudi Ərəbistanı, İran, Əfqanistan, Sudan, Yəmən, Mavritaniya şəriət qanunları ilə, 25 dövlət isə qismən şəriət qanunları ilə idarə olunur. Pakistan, Misir, Yordaniya, Küveyt, Qətər, Birləşmiş Ərəb Əmirliyi, Malazya, İndoneziya, Bangladeş, Nigeriya, İraq, Livan, Mərakeş, Əlcəzair, Tunis, Somali, Brunei, Maldiv, Oman, Liviya, Senegal, Mali, Çad, Gambiya, Komor. Bu dövlətlərin konstitusiyaları var, amma ailə hüququ, nikah, miras şəriətə bağlıdır. Keçirik dünyəvi, yəni sekulyar dövlətlərə. Bu dövlət sayı dünyada 160 dövlətdən ibarətdir. Yekun cədvəl belədir. İdarə etmə tipi tam şəriət 6, qismən şəriət 25-30, dünyəvi 160. Cəmi dövlət sayı isə dünyada 195. Arasında Azərbaycanın da olduğu dünyəvi, yəni sekulyar dövlət idarə etmə mexanizmi nədir? İndi onun xüsusiyyətləri haqqında qısa bir kəlmə. Xüsusiyyətlər belədir. Qanunlar parlament və konstitusiya ilə müəyyən olunur. Din şəxsi inancdır. Dövlət rəsmi olaraq neytraldır. Son olaraq üzümü buradan tuturam. Məni tez-tez düz yola dəvət eləyən, məni haqq yola gəlməyə dəvət eləyən insanlara. Əgər bu yeri göyü yaradan ilahi bir güc olsaydı, bu fərqli dövlət qanunları olmazdı. Bu bölgü tanrısal deyil, tarixi və siyasidir. Şəriət, dini mətni hüquqa çevirən insan modelidir. Dünyəvilik isə dini vicdana buraxan modeldir. Yəni, hər ikisində insan faktoru önəm daşıyır. Mənim isə getdiyim yol aşağıda qismən az bir hissəsinin şəkillərini paylaşdığım bu şəxslər kifayət qədər elmə, təhsilə sahib olan, istər dini, istər dünyəvi, istər elmi faktlara, sübutlara şahid olmuş, dünyanın bütün sirlərinə vaqif olan, dünyanı o 193 dövlət arasında təmsil eləyən, sən rahat şəkildə girib şəhərlərdə ağzıva gələni yazasan deyə gecə-gündüz yatmayıb, bu dövlətin strategiyasını, bunun xəttini, bunun daxili və xarici idarə etməsini düşünən və gecə-gündüz bu dövlətin keşiyində duran bu şəxsiyyətlərin yolu ilə gedirəm. Hara gedirlərsə, mən də onların dalıca gedirəm. Fətvanı da bunlardan alıram, hökmü də bunlardan alıram, yolum da bunların yoludur. Yenə deyirəm, son dəfə deyirəm, mən bu dünyanı, gəlmişini də, keçmişini də, hər birini araşdırıb, oxuyub, bu qərara gəlmişəm. Bunlar heç biri sil deyil, heç də heç kimdən saxlanılmır. Sadəcə bizim dövlət tolerant dövlətdir. Səni məcburən aparıb harasa soxmurlar. Məscidi də var, məktəbi də var, kitabxanası da. Sən özün seçirsən, hara gedirsən, nə inirsən. Amma sən kiməsə düz yol göstərmək iqtidarında deyilsən. Çünki bu dövlət özü düz yol modelini seçib, öz strategiyasını seçib. Baxırsan o dövlətin ardınca gedirsən, yoxsa bir başqalarının təqdim elədiyi, hansısa bir dövlətin təqdim elədiyi düz yol adı altında başqa bir strategiya. O artıq sənin seçimindir. Mənimsə yolum
bax budur, haqq yolu, Azərbaycan yolu. Birləşmiş Millətlər Təşkilatında tərənnüm olunan 195 dövlətdən biri olan 160 dünyəvi idarə etmə modelində idarə olunan demokratik Azərbaycan Respublikasının yolu. Onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən Azərbaycanlıyam.